Samux rayonunda koronavirusə yoluxan pedaqoq və texniki işçilərin müalicəsi bitib. Həmin şəxslər yenidən tədris prosesinə cəlb olunub. Rəsmi statistikaya görə təkcə bir neçə ay ərzində Samux rayonu üzrə fəaliyyət göstərən 35 məktəbin 10 pedaqoqunda və 13 şagirdində koronavirus aşkarlanmışdı. Son bir ay götürsək, indiyənə qədər 13 nəfər şagirdimizdə və 10 nəfər heyətimizdə COVID-ə yoluxma faktı aşkarlanıbdır. Və hal-hazırda onlardan hamısı demək olar ki, öz normal fəaliyyətini bərpa ediblər. Yalnız bir nəfər müəllimimiz hal-hazırda COVID xəstəsi olaraq qeydiyyatdadır və həmin məktəbin işlədiyi, müəllimin işlədiyi məktəb, Salahlı kənd orta məktəbi hal-hazırda karantin rejimindədir, yəni 14 günlük distant təhsilə qayıdıbdır. Tədris müəssisəsində gigiyena tədbirləri gücləndirilmiş qaydada davam etdirilir. Prosesin gedişinə xüsusi nəzarət eləyən qruplar ayrılır. Peyvənd tədbirlərinə gəlincə, rayon üzrə 1726 pedaqoq və texniki işçinin 70%-i vaksinasiyaya cəlb olunub. Xüsusi operativ məsul şəxslər təyin edilib ki, həmin şəxslər məktəbdə sanitar gigiyenik qaydaların aparılmasına, məktəbin təmizlənməsinə, məktəbin xüsusi havalandırılmasına nəzarət edirlər. Məktəbdə çalışan pedaqoji və texniki heyət könüllü olaraq vaksinasiyada iştirak edir. Hal-hazırda isə dəqiq rəqəm deyə bilmərəm, amma təxmini götürdükdə 70%-ə qədər heyət üzvümüz artıq vaksinasiyada iştirak edibdir. Hazırda Samux rayonunda cəmi bir məktəb distant təhsilə keçib.